Salam dostlar, hər birinizi 13 xal YouTube kanalında xoş gördük. Mən Hüseyin, bugün sizlərlə birlikdə Norveçin Eurovizya 2023 mahnısı Alexandra Queen of Kings'e reaksiya videosu çəkəcək. Bildiyiniz kimi Norveç artıq uzun illərdir Melody Grand Prix qalibini Eurovizya'ya göndərir və bu ildə Alexandra Queen of Kings adlı mahnısı ilə təmsil edəcək ölkəni. Mən özüm MGP-ni yaxından izləyən biriyəm və bu ildə izlədim, yəni mahnıdan xəbərim var. Lakin çıxışı finalda izləməmə baxmayaraq, çıxışı o qədər də incəliklə izləməmişəm. Yəni, necə deyərlər, biraz mən marağımı cəlb edən bir çıxış deyildi, nə də mahnı deyil əslində özü. Mənim əslində digər favoritlərim var idi, məsələn, Elsa Bay var idi, Maria Selin var idi ki, yarın finalda keçə bilmədim, mən şok oldum. Ondan sonra Türkiyə var, yaxşı idi. Eurovizya 2020 Norveç təmsilçisi, Melody Grand Prix'in qalibi. Yəni, nisbətən 2020-yə nisbətən daha zəif idi mahnısı. Amma yenə də buna baxmayaraq pis deyildi. Bundan başqa da Alexandra mənim ilk gündən heç favoritim deyildi. Heç dinləmirdim. O qədər də bəyənmirdim. Seçilən gündən biraz dinləməyə falan başlamışam. Nəsə belə xoşuma gəlməyə başlayıb, amma tam olaraq da yəni bəyənmirəm. Çünki mahnı biraz çox tipikdir, mahnı çox belə kopidir, nəm qəribə mahnıdır. İndi gəlin vaxt itirmədən keçdirək Alexandra Queen of Kings. Lazerlər, bunlar xoşuma gəldi. Hə, opera ilə başlayır, ancaq özü oxumur. Özü oxusa daha yaxşı olardı. Okey. Paltarı çox bərbaddır. Oo, boğazına taxdıqları. Səhrə çox qaranlıqdır bu arada. Hadi sen. Okey, buradaki ışıklar yaxşıdır, bir fırlanır. Ray, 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 ray. Bu arada bilirsiniz ki, Melody Grand Prix'də bu il A tutum var idi. Ona görə də mən sanmıram ki, Alexandra'nın sırf 100% öz səsi belədir. İndi bunu Eurovizyada görəcəyik zaten. Mahnı nəqarəti Melody Festivalin 2022-də Clara Hamstone mahnısına bənzəyir. Dinləyənlər biləcək. Okey. Xoreografiya üzərində yaxşı işləndib. Belə yəni. Amma tipikdir də, yəni belə Chanel'in bir xoreografiyası kimi bir xoreografiya yoxdur. Bu hissə xoşum gəlir əslində. Sadəcə mahnı bir müharibə mahnısıdır. Müharibə gəlir. Pis deton oldu. Okey. Yəni belə reaksiya verə biləcəyim belə bir şey yoxdur. Okey, burasına çox zəhləm gedir. Çünki elə bir atlılar falan gəlib aparacaq bu saat. Müharibə başlayır. Okey, burası yaxşı idi. Amma ümumilikdə belə də ooo, arena çox əladır. O yuxarıdan spider çəkilişi getdiyi. Yes, Queen. Okey. Belə deyim, ümumilikdə mahnı, yəni dediyim kimi, dinləmişdim. Yəni, bu mənim ilk reaksiyam deyil. Sadəcə finalda tam incəliklə izləməmişdim. Ona görə də deyə bilmirdim ki, tam olaraq çıxışı necədir. İndi tam izlədim və bildim. Ümumilikdə mahnı, mən dediyim kimi, bəyənmirdim. Yəni, daha da yenə bəyənmirəm. Sadəcə, mahnı çox ya ağılca qalcılar və mən təsəvvür edin ki, dünənləri bu mahnını yol boyu dinləmişəm. Ki, əsli səbəbi biraz da mənim beynimdən çıxması üçün bezməyim lazımdır bir mahnıdan. Bu mahnı da insanın ağılına gedir və bütün gün dilimdə dolanır. Bəzətir, Hüseyin özü və kəndə inirsən.
Yəni ona görə də bu mahnının ağılda qalıcılığı var. Ona görə də bu Avroviziya televotda çox önəmlidir. Yəni televot ala biləcək bir gücü var mahnının. Zaten Melodi Grand Prix-də də özü həm televotun, həm Münsifin qalibi oldu ki, orada çox pis bir deton olur. Necə Melodi Grand Prix-in jüri qalibi oldu, mənə çatmadı. Halbuki Ulukiyenin vokalı daha yaxşı idi. Neyse de böyle, burada biz bilirsiniz ki, bizim de ülkemiz bu yıl Melodi Grand Prix'in ses vermesinde müsifler kimi çıkış etti. Yani 10 ülke arasında bizim ülkede var idi ve hallarımızı da Avroviziya 2011 galibi Nigar Tamal açıkladı. 8 LC Bay mənim favoritime, 10 Alessandri ve 12 de Atla Petersen'e gitti, ama Atla Petersen bence overrated ve mahnı mənə çatmır. Biraz ucuz mahnıdır. Mən düşünürdüm ki, yarım finalda qalacaq. Amma səhnəsi pis deyildi. Neyse, amma Norveç son illər mən heç bəyənmirəm. Xüsusən də 2021-dən bəri. 2021-də Tix göndərdi. Yəni, Mələk, Demo da keçmiş. 2019-da Xorvatiya göndərəni deyinirdim. Hələ 2021-də Norveçin göndərməsi. Mələk vaxtı qaldı 2008-də bizim o Elnur Samir'in dövründə. 2022'de sirk adamı gönderdiler. Ben de 30 liselerde falan da, yani berbattı o da. Bu yıl tamam, okey, 25 minus olacak böyle ihtimal mende bu mahnı, ama yani berbat değildi. En azından son 2-3 yılda seçtiler nispeten. Ama bu da ne bileyim, paltar falan tarih kitabından çıkıp verebilir. Biraz garibədir. Ama görürüm ki, fanlar çok beğenip ve bu tabii ki bir plusdur. O cümlədə mahnının əslində özünü də uğurlu hesab etmiyorlar. Çünki mahnı çıxan gündən Norveç Spotify'da birinci oldu. TikTok'da 20 milyonun artıq bir dinlənməsi var. Və ilaxır bu kimi bir sıra uğurları var. Alessandra'nın mənə heç bir problemim yoxdur. Əslində özü çox şirin qızdır. Çox pozitiv biridir. TikTok'da bir neçə videosunu izləmişəm. Çox maraqlı biridir. Əslində Avroviziyada hər il istədiyim artistlər belə istəyərəm olsun, pozitiv olsun. Çünki ekrandan, yəni mahnısı okey, pis, yaxşı, orta və bu heç önəmli deyil. Əsas odur ki, sən o 3 ay ərzində fanların necə sevgisini qazanacaqsan, əyləndirmək. Yəni, çünki əyləncə üçün baxırıq bu müsabiqəyə. Yəni hər kəs belə durub baxsa, yəni üzünüz assa, nə maraq qalacaq bu müsabiqə. Ona görə də Alessandra, mən düşünürəm ki, bizi əyləndirə biləcək, pre-partilərdə olsun, canlı yayımlarda olsun və s. Yəni dünənləri dediyim ki, mən Melodi Grand Prix'in finalına baxmışdım, amma o qədər belə dolu dolu baxmamışdım. Hətta Alessandra qalib olandan sonra ümumiyyətlə keçmişdim Benidorm Fest'ə baxmağa. Orada gördüm dünənləri axşam rəsmi saytlarında var, YouTube'da yoxdur. Rəsmi saytlarında MGP'nin finalının sonunu izlədim, Alessandra'nın qalib olduğu an. Qız o qədər sevinir, o banır, düşür, nə bilim, o təmsilçilə qucaqlaşır, bu fanla qucaqlaşır, görüşür, ağlayır və səhnədəki o artistlikləri, o belə pozitiv enerjisi o qədər yüksəkdir ki, mən bir ekran qarşısında güldüm, belə xoşbəxt oldum onun yerinə sanki. Yəni pozitiv biridir, sadəcə mahnısının daha yaxşı olmasını istəyərdim. Çünki hər nə qədər MGP-də autotune olsa da səsi var. Çünki The Voice-ə falan qatılıb, mən görmüşəm, bir neçə yerdə oxumuşam. Amma yenə də mahnısı yaxşı deyil, amma təbii ki, özü bu qalib oldu. Və bu gün biz Norveçin Avroviziya 2023 təmsilçisi kimi onu qarşımızda görürük. Queen of Kings adlı mahnısı ilə. Mahnının sözləri biraz bəsitdir. Düzdür, feminizm, qadın gücü falandan danışır, amma yenə də mahnının adı da biraz demodadır. Bundan başqa tipikdir. Ya, tipik Avroviziya mahnısı ne desəniz, bunu göstərərəm mən sizə. Tipik xoreografiya, tipik vokal göstərmələr, tipik mahnı sözləri, tipik mesaj, tipik mahnı, bütün bunlardır. Lakin buna baxmayaraq insanın ağında qalıcılığı var.
Və mən də bunu dinləyirəm, amma bu o demək deyil ki, mən bunu dinləyirəm deyə çox bəyənirəm. Hal-hazırda yoxluqdan Norveç ikincimdir. Ancaq bu böyük ehtimalca düşəcək və ümumi yekunda ilə görə, düzdür, il boyu çox zəif gəlir. Əslində il başlayanda çox yaxşı başlamışdı. Almaniya milli finalında çox yaxşı bir mahnı var idi. Belçika milli finalında, İrlandiya və digər və sairə və sairə. Amma düzgün seçimlər etmirlər ölkələr. Nə bilim, Belçika Galdragot'u seçseydi, ne İrlanda Connaughton'u seçseydi veya Almanya Fick'in öz galibini seçseydi, bugün tamam başka şeylerden danışabilirdik. Düzdür, yani ne diyebiliriz, artık seçimler belədir, her defa biz istediğimiz olabilməz. Lakin yani belədir vəziyyət, hələ ki Alessandra Avroviziyada uğur kazanabilecek bir potensiala sahibdir və ona uğurlar arzu edirəm ben burada. Belə, Norveç Avroviziya 2023 mahnısına reaksiyamız bu şəkildə idi. Siz də əgər bəyəndinizsə mahnının şərhlərində danışa bilərsiniz. MGP favoritlərinizi və Queen of Kings haqqında fikirlərinizi bölüşə bilərsiniz bizdən. Bəyəndinizsə kanalımıza abunə olmağı, like atmaq, bu kimi fəaliyyətləri etməyi yadınızdan çıxartmayın, bizə dəstək olun. Çünki qarşıdan Avroviziya gəlir və intervyular həm öz təmsilçimizlə gələcəkdə olacaq, həm digər təmsilçilərlə, həm Avroviziyanın canlı yayımları, interviewlar, reaksiyalar, bütün hər biri qarşıdakı 3-4 ay ərzində sizlərlə birlikdə olacaq. Videolarımızı izləmək və like atmağı unutmayın. Reaksiya videolarına da hələlik.